Bura bayrak meydanıdır. Burada bayrak kalkacak. Bayrağın aşağı hissesinde, aşağıdan birinci girişte şehitlerimizin şekilleri var. Abdeler var. Burada 20 yanvar şehitler. Azerbaycan Respublikası'nın müstakilliği uğrunda şehit olanlar, yine Azerbaycan müstakilliğini isteyen insanlar, şehit olan insanlar 20 yanvar. Bütün rayonlarda olan hem şehitlerin şekilleri burada yerleşir. Olan üstünde de bir günleri Qarabağ müharibəsində şehit olanlar da əskərlərimiz de onların üstünde olacak. Üstünde tam tepede de bayrak olacak. Bayrak olacak. Bu bayrak meydanının etrafı da, dağın etrafı da hamısı güllər olacak. Güllər. Güllərin aşağı hissəsi de baxın əkilmiş ağaclara. Onlar da hamısı əkilmiş ağaclar da meyve ağaclarıdır. Meyve ağaclarının içindən doğan, güllərin içindən yaranan bir bayrağımız var. Yani bizim bayrağımız gül içindən dalğalansın. Gülün içində dalğalansın. Bayrağımızın təməli də şehitlerimiz olsun. Anlam budur ki, şehitlerimiz bizim bayrağımızın təməlidir. Həqiqətən də şehitlerimizə görə Azərbaycan müstəqilliyi yarandı. Əlbəttə şehitler olmasaydı müstəqilliyimiz olmazdı. Əvəzləşdirdilər. Bayrağımız da şehitlerimizin sırtında qalır. Sizin buradaki bak bu layihə ay